Salam dostlar, hər vaxtınız xeyir olsun. Üç bucaqda ən çox qarışdırılır nə? Hündürlük, median və tənbölən. Üçünü də bir arada izah eləsəm, düşündüm ki, yəni ki, bu qarşılıqlığa son qoyular. Başlayaq birinci hündürlükdən. Hündürlük nədir uşaqlar? Burada hamısını, həm yəni hündürlüyü, həm medianı, həm də tənböləni bu nöqtədən çəkəcəm. Yəni bu əslində bilirsiniz də üç bucağın 3 təpə nöqtəsi var və hər təpə nöqtəsindən bir hündürlüyü çəkmək olar. Yəni üç bucaqda 3 dənə hündürlük var. Eyni zamanda üç bucaqda 3 dənə median çəkmək olar hər təpə nöqtəsindən bir dənə. Və eyni zamanda 3 dənə də tənbölən çəkmək olar hər təpə nöqtəsindən bir dənə. 3 dənə təpə var da 1 2 3. İndi mən sadəcə bu təpədən çəkəcəm uşaqlar. Sadəcə bu təpədən çəkəcəm. Və bunun üzərində tam başa düşəcəksiniz. Başlayaq hündürlükdən. Baxın, bu təpədən adlandırmıram təpəni. Bu təpədən hündürlük çəkirəm uşaqlar. Hündürlük nədir? Üç bucağın hər hansı bir təpəsindən, indi məsələn biz bunu götürmüşük. Qarşı tərəfə endirilmiş, qarşı tərəfdə budur da, bu təpənin qarşısında bu tərəf durur, düzdürmü? Hər hansı bir təpədən qarşı tərəfə endirilmiş perpendikulyar. Perpendikulyar nədir? 90 dərəcə altında kəsməlidir. Bu hansı tərəfə düzüydü? Belə. Deməli, üç bucağın hər hansı bir təpəsindən qarşı tərəfə perpendikulyar endiririk. Bu şəkildə. Aydındır. Baxın, bu olur bizim hündürlüyümüz. Hündürlük bu şəkildə 90 dərəcə kimi göstərilir və buna H deyirik. H. Aydın oldu. İndi bunun düsturunu yazmamışdan qabaq, yəni yazacağım. İndi mediana keçirəm. Median da sizə tam aydın olsun. Median nədir uşaqlar? Yəni üç bucağın hər hansı bir təpəsindən qarşı tərəfin ortasına, yəni qarşı tərəf məsələn 10-dur, məsələn nə bilim 20-dir, 8-dir, fərqi yoxdur. Hansı ölçüdə olur olsun. Yəni bunun orta nöqtəsini götürürsüz, orta nöqtəsini, yəni bu uzunluğun orta nöqtəsini götürürsüz və o nöqtəyə çəkirsiniz bu şəkildə. Deməli, nə deyək? Üç bucağın hər hansı bir təpəsindən qarşı tərəfin ortasına çəkilmiş düz xətt və yaxud da qarşı tərəfin ortasını birləşdirən düz xətt fərqi yoxdur. Buna da M deyirik, medianın M-sı. Gəldik hündürlüyə. Hə, bunu da bir də belə eləyim uşaqlar. Yəni bu parça ilə, bax bu parça ilə, bu parça bir-birinə bərabərdir deyə belə bir ştrixlə göstərilir. Keçdik tənbölənə. Tənbölən nədir uşaqlar? Tənbölən üç bucağın hər hansı bir təpəsindən çəkilir və o təpədəki bucağın tənbölənidir. Aydın oldu? Yəni bu təpədəki bucaq nədir? Bax bu bucaq. Bu bucağın tənbölənidir. Və bu tənbölən şuadır. O şua gəlir qarşı tərəfin. Xətt keçidən çəkmədim. Harada kəsirsə, o parça bizim tənbölənimiz olur. Baxın, bu şəkildə. Görürsə, heç tərif demədim. Bu şəkildə. Bu da bizim nəyimiz uşaqlar? Tənbölən. Üç bucağın hər hansı təpədəki bucağının tənbölənini, bu təpəni qarşı tərəflə birləşdirən parçasına tənbölən deyirik. Aydın oldu. Baxın belə. Yəni, məsələn, bu alfadırsa, buradan bura kimi alfadırsa, bu da alfa olur. Bu hündürlük, bu median, bu da tənbölən. İndi keçək. Hamısının qısa-qısa bir dənə düsturunu yazacağım. Yəni, önəmli və vacib düsturlar da təbii ki var. Bundan da dərsi yekunlaşdıracaq. Hündürlüyün düsturu. Nədir uşaqlar? H bərabərdir. Üç bucağın, həmən bu üç bucağın sahəsi. Üç bucağın sahəsi niyə bərabərdir uşaqlar? AH bölünsün 2. İstəyirsiniz birinci çıxarılmasını yazam. Sonra düsturu bura yazam. Üç bucağın sahəsi nədir? Tərəf, yəni A. Ona çəkilmiş hündürlük. A, bura H. Və onları 2-yə bölür. Yəni bu hasili 2-yə bölür. Ay, nə oldu? AH böl 2. İndi buradan H tapmağı nə var ki uşaqlar? Düzdürmü? Baxın, bu H tapmağı nə var? 2S, yəni bu 2 vurulur isə 2S bölünsün A. Aydın oldu. 2S bölünsün A. İndi düsturu burada yekunlaşdırıram. Əslində, yenidirəm. Başqa düsturlarda yazmaq olar. Amma yəni, bu hündürlük, bu düsturu yetərlidir. Yəni, mən burada niyyətim bunların fərqlərini və bir düsturlarını öyrətməkdir. Median bu şəkildə M bərabərdir.
Nəyə bərabərdir uşaqlar? Mütləq bir şəkildə qarşıda ikili bir əzbərləyək, yadımıza saxlayaq. Əzbərə qarşıyam, amma buna aid bir video çəkmişəm ayrılıqda. Onu da baxa bilərsiniz. Kök altında. İndi biz hansı medianı tapırıq? Bax, bu önəmlidir. Hansı tərəfə çəkilən medianı tapırıq? A-ya çəkilən median. Düzmü? O zaman bura MA yazırıq. Yəni, A-ya çəkilən median bərabərdir. Digər tərəflərinin, yəni bu B-nin, 2B-nin kvadratı üstə gəl. Digər tərəf 2C-nin kvadratı. Yəni, bunları topluyuruq və çıxırıq nəyi? Medianın çəkildiyi tərəf hansıdır? Baxın, bu A tərəf. A tərəfini, sadəcə A tərəfinin kvadratını, yəni 2-yə falan vurmuşsunuz artıq. Aynı oldu. Bu da oldu bizim medianımızın düsturu. Mediana aid yenidirən başqa düsturlar da var. Amma təməl olaraq olmazsa olmaz bu, bunlardır. Yəni, bu yəni bu hündürlük düsturu, bu median düsturu və keçdiyi ən son tənbölənin düsturu. Tənbölənin düsturu L. L-nə işarə olunur. Məsələn, L-A-nı tapırıq. Düzmü? Yəni, A-ya çəkilən. Hə, bu da bir L yazmamışıq. Baxın, bu tənbölənin L hərfi ilə göstəririk. L-A, yəni A-ya çəkilən tənbölən bərabərdir nəyə? Yəni, kök altında, medianda olduğu kimi. Kök altında. İndi, baxın, bizim tərəflərimiz hansıdır? B-C və birinci B-C-ni yazırıq. Yəni, median tənbölən çəkilməyən. Median neydi? Tənbölən çəkilməyən tərəfləri yazırıq. B-C və ondan çıxırıq nəyi? Bu medianın, bu A-nı parçalara bölür də. Tutaq ki, buradan bura qədər olsun M parçası. Buradan bura qədər olsun M parçası. O böldüyü parçaların hasilinə. M vur N. Yəni, BC-dən median çəkil... Yəni, median dedim. Tənbölən çəkilməyən tərəflərin hasilindən, yəni BC-dən çıxırıq. Bu tənbölən çəkildiyi tərəfin hansı hissələrə bölübsə, M və N hissələrin, onların hasilidir. Və bunun kökünü tapırıq. Bu da oldu nəyin düsturu? Tənbölənin düsturu. İnşallah başa düşdünüz. Hündürlük, median, tənbölən. Hündürlük nəyi nədir? Hər hansı təpədən qarşı tərəfə endirilmiş perpendikulyar. Median nəyi nədir? Hər hansı bir təpədən qarşı tərəfin ortasını birləşdirən parça. Tənbölən nədir? Hər hansı təpədəki bucağı yarıya bölən şua da əslində, amma yəni bu şua nə inir? Başlanıcı var, son yox, düzmü? Amma bizə bura qədər, uşağının bura qədər olan parçası lazımdır. Bu hissə lazımdır. Bu da oldu tənbölən. Yəni, düstur şəklində də hamısına bir-bir göstərdik. Önəmli düsturlar. Bu qədər uşaqlar. İnşallah hündürlük, median, tənbölənin nə yəni fərqlərinin nə olduğunu başa düşdünüz. İnşallah bundan sonra qarışdırmazsınız. Videonun faydalı olduğunu düşünürsünüzsə, bəyənməyi, öz fikrinizi yazmağı və abunə olmağı unutmayın. Hələlik.